Əziz gənclər, hörmətli rayonumuzun sakinləri. Bugün bizlər üçün çox əlamətdar bir gündür. Bildiyiniz kimi, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 29 sentyabr 2022-ci il sərəncamı ilə 2023-cü il ölkəmizdə Heydər Əliyev ilə elan edilmişdir. Əziz rayonumuzun sakinləri, bir daha sizlərə salamlayıb və xoş gəlmişsiniz deyirik. Konsertimizə keçid almazdan öncə ümummilli lider Heydər Əliyevin və torpaqlarımız uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əziz Zərdabullar, məlumunuz olduğu kimi Ulu Öndər hər zaman gənclərə xüsusi bir baxışlarla yanaşmış, hər zaman onlara diqqət qayğı bəsləmiş və hər zaman da biz gənclərə böyük etimad göstərmişdir. Biz də hər zaman Ulu Öndərimizin biz gənclərə qarşı olan diqqətini, sevgisini uca tutaraq ölkəmizin inkişafı yolunda səylə çalışacağımıza söz vermişik. İndi isə Ulu Öndər Heydər Əliyevin bir gənclərə xitabən qeyd etdiyi xoş fikirləri dinləyək və elə bizlər haqqında söylənən bu fikirlərə söykənərək Zərdab Şəhər Uşaq Sənət Məktəbinin Əbədi Yaddaşlarda Yaşayan Lider adlı konsert proqramını açıq elan edək. Siz, əziz gənclər, Azərbaycanın 21-ci əsrinin qurucularısınız. Sizə bu yolda uğurlar olsun, eşq olsun. Heydər xalqım deyəcək, çıxış edir müəllimlərdən ibarət xor kollektivi. Kollektivin bədi rəhbəri Sahibə Qurbanova, dirijor Gülbəniz Quliyeva. Humayun rəngi çıxış edir müəllimlərdən ibarət kür ansamblı. Ansamblın bədii rəhbəri Sahil Məmmədov, konsert meisteri Nicat Əlifi.
Səfər mahnısı çıxış edir xoreografiya ixtisasının şagirdlərindən ibarət rəqs qrupu. Yazan
Seferin dillere dastan dursa karşında bütün cihan vermem öz torpağından. Ben bir millete tarih yazan şanlı dereden çıkmaz yanda. Bir ağızda diye yana yaşasın Azerbaycan. Qarabağ mahnısı, oxuyur xanəndəlik ixtisası üçün sinif şagirdi Səlimov Roman. Sevgilim sen açıq burada gelir baharı. Sevgilim sen açıq burada gelir baharı. Dil açır kalbimizin en şirin arzuları. Dil açır kalbimizin en şirin arzuları. Anadır arzulara her zaman Qarabağ. Danışan dil dodağın var çaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Anadır arzulara her zaman Qarabağ. Danışan dil dodağında çaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Qarabağdan Qarabağ ana yurdum. Bu çamanlarda gezir vakifi şuh gözeli. Bu çamanlarda gezir vakifi şuh gözeli. Natavanı gezeli, ruhunu buradan alır. Natavanı gezeli, anadır arzulara her zaman Qarabağ. Danışan dil dodağımda çaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Anadır arzulara her zaman Qarabağ. Danışan dil dodağımda çaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Bizim Heydər babamız. Çıxış edir şagirdlərdən ibarət xar kollektivi. Kollektivin bədii rəhbəri və dirijoru müəllim Təranə Xəlilova. Bye.
Hörmətli tədbir iştirakçıları, çox istərdik tədbirimizin gedişatında Zərdab şəhər Uşaq İncəsənət Məktəbi haqqında sizlərə qısa məlumat təqdim edək. Bildiyimiz kimi, Zərdab şəhər Uşaq İncəsənət Məktəbi 1965-ci il tarixdən bu günə kimi fasiləsiz olaraq fəaliyyət göstərir. Fəaliyyətə başladığı dövrdə iki ixtisas üzrə fəaliyyət göstərmiş, lakin bugünkü gün 8 ixtisas üzrə məktəb fəaliyyətini davam etdirir. Hazırda Zərdab şəhər Uşaq İncəsənət Məktəbində ixtisaslar üzrə 75 müəllim fəaliyyət göstərir, 290 nəfər şagird təhsil alır. Bu dövr ərzində məktəb bir çox nailiyyətlər qazanmışdı. Bunlar saymaqla bitən uğurlar deyil. Lakin son 3 il ərzində Zərdab şəhər Uşaq İncəsənət Məktəbinin müəllim və şagirdləri beynəlxalq və respublika səviyyəli müsabiqələrdə, yəni İtaliyanın Roma şəhərində, Türkmənistanda, Moskvada, Türkiyədə, Macaristanda və Azərbaycanda keçirilən bütün respublika səviyyəli müsabiqələrdə birinci, ikinci, üçüncü dərəcəli diplom, diplomant, laurant, fəxri fərman və tərifnamələrə layiq görülmüşlər. Əşrəf Abbasov, Kəsir Rəqşət. Çıxış edir Qarmon ixtisasının 3-cü sinif şagirdi Aliyev Elxan. Xudayar təsnifi, oxuyur xanəndəli ixtisası üzrə müəllim Xəlil Xəlilov. Başında durdum, dumanla özüme bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumanla özüme bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başım dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dastana döndü, dastana döndü. Deyirlər bülbülə zəmən yaşıdı, İnsan üçünlə əzər vətən yaşıdı. Deyirlər bülbülə zəmən yaşıdı, İnsan üçünlə əzər vətən yaşıdı. Hiç sorma vətən, nədən yaxşıdır. Adı gəzə çöldür, dastana döndür, dastana döndür. Şair sorma vətən, nədən yaxşıdır. Adı gəzə çöldür, dastana döndür, dastana döndür. Şeyle gezer, gönüller zerbedeni bu
hoş məzələ Şövqümü yartırdı şeylə qəzələ Zaptıqsa vətənim elim nəzələ Təbiyyətlə mən heyran göründü Heyran göründü Zaptıqsa vətənim elim nəzələ Təbiyyətlə mən heyran göründü Heyran göründü Sanki bir huayaşlık Hazerlerizi tek eşkille coştu Hülyalar içinde sanki bir huştu Veten arzusuyla nevmeler koştu Tabiyette benim heyran göründü Heyran göründü Veten arzusuyla Koştum ey tabiyette benim heyran gönlümde heyran gönlümde Vatan arzusuyla nermeler koştum tabiyette benim heyran gönlümde heyran gönlümde Vatan arzusuyla nermeler koştum tabiyette benim heyran gönlümde heyran gönlümde Külək məni yaralama, oxuyur xanəndəli ixtisas üzrə müəllim Səbuhi Məmmədov. Bir bülbüləm xoş nəfəsli, həm dəmindir bahar fəsli Bir bülbüləm xoş nəfəsli, həm dəmindir bahar fəsli Xoşlamıram qar qəfəsi, baba məni yaralama Xoşlamıram qar qəfəsi, baba məni yaralama Öz yurdumdan aralama, çəmənlərdən aralama Kişe hüzün kaşın Bir çiçeğim al kumaşlı Üzde kişe hüzün kaşın Sen mirem boran kışı Sen mirem ben boranı kışı Tülek beni yaralama Öz yurdumdan aralama Məni yaralama Öz yurdumdan aralama Təməllərdən aralama Surət çarxı Çıxış edir qarmon ixtisasının 3-cü sinif şagirdi Eminov Hacəli Thank you.
bayram rəqsi çıxış edir xoreografiya ixtisasının şagirdlərdən ibarət rəqs qrupu. Çıxış edir fortepiano ixtisasının 5-ci sinif şagirdi Həşimzadə Gülcəndən. Tədbir iştirakçıları,
Çox istərdik bu anda sözü Zərdab Şəhər Uşaq İncəsənət Məktəbinin direktoru hörmətli Nizat müəllim Əlifiyə verək. Əziz tədbir iştirakçıları, əziz müəllimlər, əziz gənclər, əziz yoldaşlar, əziz rayonumuzun aktivləri. Biz musiqiçilər üçün ən əsas, mən demək istəyərdim ki, təşəkkürdür. Biz ona həmişə, o diqqət qayğını həmişə bütün yoldaşlardan gözləmişik. Hansı ki, əziyyəti olan musiqiçilər. Onlara dərin təşəkkürümü bildirirəm. Ali müəllim, sizlərə dərin təşəkkürümü bildirirəm. Qurban olum, Azərbaycan. Oxuyu xanəndəlik ixtisası üzrə müəllim Təranə Xəllova. Ketim güneş gibi daim yanar o da yurdu mehabbetim bu yüzünsüz zirvelere o yenilmez bayrağımız kayıtacağız bir gün yere her bir karış toprağımız her birinin özgeri var benim elim doğmadı yar gözlendikte o bir bahar geleceğe ışık satar kurban olum Azerbaycan bu mükemmel torpağına baktı bir yiğit evladına koy sevinsin her bir ana kurban olum Azerbaycan bu mükemmel torpağına baktı bir yiğit evladına koy sevinsin her bir ana Öz sözü var, hürmeti var ülkelerin arasında Dile güzel, dile zengin var dünyanın arasında Vətənimin ve gurur gücü öz ürəyi ilham var Hoş günlere gelen yolda bir əbədi bayram var Her birinin öz yeri var benim elim doğmadı ya Özellikle o bir bahar Geleceğe ışık satar Kurban olum Azerbaycan Bu mükeddes torpağına Bak o büyük evladına Koy sevinsin her bir ana Kurban olum Azerbaycan Bu mükeddes torpağına Bak o büyük evladına Koy sevinsin her bir ana Çok sağ olun, teşekkür ederim. Merhaba siz.